Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sərnişin təyyarəsi hava boşluğuna düşdü. Almaniyanın Frankfurt şəhərindən Mavriki adasına gedən sərnişin təyyarəsi hava boşluğuna düşüb. Gündem az xarici kivə istinadən xəbər verir ki, Condor hava yollarına məxsus təyyarənin göyərtəsində olan 270 nəfərdən ən azı 20 nəfər xəsarət alıb. Yaralılardan üçünün vəziyyəti ağır olaraq qiymətləndirilir. Hadisə təyyarənin Seyşel adalarının hava məkanı üzərində uçması zamanı baş verib. Bundan sonra o təcili olaraq Mavrikidəki Plyasens hava limanına enməli olub.